Sumqayıt şəhərində 1998-ci il təvəllüdlü Əfqan şəxsi münasibətlər zəminində yaranan mübahisə zamanı qeyri-rəsmi münasibətdə olduğu Arifəyə xəsarət yetirib. Əfqan qeyri-rəsmi münasibətdə olduğu Arifə ilə arasında qısqanclıq zəminində mübahisə baş verib. Mübahisə zamanı Arifənin saçından tutaraq başı onu aşağı əyməklə sol almacıq nahiyəsinə dizi ilə qəsdən güclü zərbə vurub. Hadisəni törədən Əfqanın barəsində Cinayət Məcəlləsinin 128 qəsdən sağlamlığa xəsarət yetirmə maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Əfqan ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, Arifə ilə 2019-cu ildə qeyri-rəsmi şəkildə birgə yaşayırlar və övladları yoxdur. Bizim münasibətlərimiz yarandığı gündən Arifə ilə eyni evdə yaşamışıq. Münasibətlərimiz normal olub. Lakin ara sıra mübahisələr etmişik. Mübahisələrimizin əsas səbəbi qısqanclıq olub, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, hadisə günü gecə saat təxminən 04:00-da Arifə ilə birlikdə yaşadığı evdə olarkən yenidən mübahisələri yaranıb. Mübahisə əvvəlki kimi qısqanclıq zəminində baş verdi. Bu zaman Arifə yüksək səslə cobut formada danışmağa başladı. Ona səsini qaldırmamasını və normal danışmasını desəm də buna əhəmiyyət vermədən öz hərəkətlərinə davam etdi. Əsəbləşdim və aramızda mübahisə yarandı. Mübahisə zamanı Arifənin saçından tutaraq sağ dizimin ilə onun sifətinin sol gözaltı nahiyəsinə bir dəfə zərbə vurdum. Daha sonra mübahisəmiz daha da böyüməsin deyə evdən getdim, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. İş üzrə zərər çəkmiş Arifənin sözlərinə görə təqsirləndirilən Əfqan onun əvvəllər qeyri-rəsmi birgə münasibətdə olduğu şəxsdir. Biz münasibət quraraq yaşamışıq. Əfqanın mənim evimə daimi geliş-gəlişi olub. Lakin son vaxtlarda narkotik maddələrə meyilli olması və narkotik vasitə istifadə etməsinə görə münasibətlərimiz kəsildi. Onda bir daha məni narahat etməməsini tələb etdim. Buna baxmayaraq Əfqan mütəmadi olaraq məni narahat etməyə, evimə gəlməyə davam etdi. Normal sözlə başa düşmədiyindən və səs-küy yaratmağa meyilli olduğundan hər dəfə gəldiyində onu söhbət etmək üçün evə dəvət etmişəm, deyə Arifə ifadəsində göstərib. Zərər çəkmiş qeyd edib ki, hadisə günü gecə saat 03:30-da yaşadığı mənzilin qapısının döyüldüyünü eşidib. Qapını döyənin Əfqan olduğunu anladım. Səs-küy salacağından ehtiyatlanaraq dərhal qapıya yaxınlaşdım. Ondan gecə vaxtı niyə gəldiyini soruşdum. O vacib sözü olduğunu, qapını açmağımı istədi. Qapını açmasam biabırçılıq yaradacağını bildiyimə görə qapını açdım. Mənzilə daxil oldu və məndən evdə kimin olduğunu soruşdu. Əfqanın evə qısqanclıq zəminində gəldiyini başa düşdüm. Güya mənim evə kimisə gətirdiyimdən şübhələnib. Onun bu fikrə düşməsi məni özümdən çıxardı. Aramızda mübahisə yarandı. Mübahisə zəminində Əfqan saçımdan tutaraq aşağı əydi. Dizi ilə sol almacıq nahiyəmə güclü zərbə vurdu. Zərbədən özümü itirərək yerə yıxıldım. Polisə zəng vuracağımı dedikdən sonra Əfqan mənzili tərk etdi, deyə zərər çəkmiş şəxs ifadəsində göstərib. Bu cinayət işinə Sumqayıt Şəhər Məhkəməsində baxılıb, məhkəmə təqsirləndirilən şəxsin zərər çəkmişlə barışmasını, zərər çəkmiş şəxsin ondan şikayətçi olmamasını nəzərə alıb. Bu səbəbdən Əfqanın barəsində olan cinayət təqibinə xitam verilib, o cinayət məsuliyyətindən azad edilib. Qeyd edək ki, Əfqan bundan əvvəl də məhkumluq həyatı yaşayıb, o cinayət məcəlləsinin 234.1 satış məqsədi olmadan qanunsuz olaraq narkotik vasitələri və ya
psixotrop maddələri xeyli miqdarda əldə etmə, saxlama, hazırlama, emal etmə, daşıma maddələri ilə təqsirli bilinib, o 2 il 26 gün müddətə azadlığın məhdudlaşdırılması cəzasına məhkum edilib.